Yəni bildiyiniz kimi Mehman Hüseynov müraciət eləmişdim. Şərti olaraq vaxtından əvvəl azad edilməklə bağlı. İndi bu günləri iclas keçirildi. Qaradağ rayon məhkəməsinin bu müraciətə baxdı və təqdim edildi. Deməli, cəza çəkmə müəssisəsinin rəhbərliyi öz mülahizəsini təqdim elədi. Bu müraciətlə bağlı mülahizədə bildirdi ki, Mehman Hüseynov islah olunmayıb, islah yoluna qədəm qoymayıb. Ona görə də məhkəmə də bunu əsas götürərək müraciəti rədd etdi və təmin etdi. Növbət addımız nə olacaq? Bizim həmin qərardan şikayət verməklə başlayacağıq. Mehmanın reaksiyası nə oldu? Mehmanın reaksiyası, valla mülahizəni dinləyəndən sonra çox təəccübləndi. Ona görə ki, mülahizədə yazılmışdı ki, Mehman Hüseynov cəza çəkmə müəssisəsinin əməkdaşlarına qarşı qeyri səmimidir. Əməyə münasibəti qənaət bəxş deyil. Bu ərazidə keçirilən tədbirlərdə, abadlıq işləridir, cürbəcür əmək tədbirlərdə heç birində iştirak edəmir. Mədəni tədbirlərdə konsert falan iştirak edəmir. Ona görə də hesab etmək olmaz ki, bu adam islah yolundadır. Belə bir mülahizə vermişdilər. Bəlkə hamımız mehman tanıyırıq və onun qeyri səmimi olması və mən də deyirəm ki, adına çox yaxşı münasibəti də var. Heç vaxt bu adama qarşı bir il yarımdan çox qaldıq. Və bu müddət ərzində heç bir itiraf tədbir etməli buna qarşı tədbir edilməyib, tədbir olunmayıb və s. Heç bir irad bildirilməyibdir hətta. Mehmanın öz reaksiyası nə oldu? Özün reaksiyası nə oldu? Mehman bildirdi ki, bu reallığı bilir və ona görə də təəccüblənir. Bilir ki, bir qərar belə də olacaq. Hətta ən əvvəldə bildirdi. Deyilənlərə münasibət nə oldu? Mədəni tədbirlərdə iştirakı ilə bağlı nə edir? İştirakı girmək. Mədəni tədbirlərdə iştirakı ilə bağlı bildirdi ki, burada 1000 nəfərə yaxın adam saxlanılır cəza çəkmə müəssisəsində və tutalım ki, konsert keçirilirsə, heç o qədər adamın yerləşəcəyi bir yer yoxdur. Ona görə deyir ki, mən məhkum yoldaşlarıma imkan yaradıram ki, onlar o konsertdə iştirak edəsin. Çünki mən çöldə belə şeylər çox görmüşüm. O belə bir şeydir. Çox sağ olun, təşəkkür.